Salam xanımlar, sabahınız xeyir, gününüz uğurlu olsun. Necəsiz əziz bacılarım? İnşallah ki, yaxşı olarsınız. Çox şükür, mən yaxşıyam. Bu günümüzə çox şükürlər olsun. Əsas odur ki, canımız sağdır. Kefimiz çöçdü, daha nə olsun. Allah hər kəsə sağlam can, gözəl ömür versin inşallah. Qızlar, səhər qalxdım, uşaqları yola saldım. Keçdim mətbəxi təmizləməyə. Buralar məndə həmişə belə... Ya çörək qırıntısı olur, ya da ki, çaynikdən istər-istəməz çay süzəndə dəmindən sarılar dökülür. Keçdim buraları təmizləməyi, ümumi belə təmizdir. Amma dediyim kimi, ya çörək qırıntısı, ya dəmin sarılığı qalır dəzgahın üzərində. Belə üzərindən təmizlədim. Qızlar, qəşək gün çıxıb həyətdə, yəni çox şükür yaz gəldi. Yayı elə də sevmirəm. Əslində sevirəm, burasıdır, hava çox isti olur deyə. İstidən bir təhər olur. Ona görə əsas sevdiyim yazdır. Qəşək gün çıxıb, gündə çıxanda adamın işləmə həvəsi gəlir. Daha belə gün çıxır, xoşbəxtlik hormonu yüksəlir, adamın əhval-ruhiyyəsi yüksəlir. İstəyir elə qəşək işlər görsün, evi eşiyi təmizləsin, hər yeri səliqəyə salsın. Adam necə deyərlər, əl qol açır. Axır ki, kombinin üzərindəki bu pərdələri də saldıq aşağı. Səhər-səhər məktəb uşaqları yola salanda manatlıq lazım olur. Hər gün hamı kaşlıqlarını açıb dökür ki, görüm kimdə manatlıq var, pulu xırdalayaq. Uşaqlara pufet pulu, yol pulu verək. Qızlar, bunu da trend yoldan vurmuşdum, bilmirəm görünürmü. Bütün qabıq verdi, belə rəngi zadı dəyişdi. Gərək yenisini alam. Dəqiq yadımda deyil, neçəyə gəlmişdi, amma ki, bucaq xarab oldu. Bugün də iclas var, 9-cu, gələcəyin 9-cu sinifləri üçün. İnşallah gələn il oğlum da 9-cudur. İclası gidəsiyəm. Mən görə dedim, buraları tez həll edeyim. Tez dediyim də önce saat 12-nin yarısıdır. Buraları tez yığışdırım. Gedim onun iclasına. Bunu da qızlar şeydən, Instagramdan almışdım. Bir xanım satmışdı. Qore yazılıb üstünə. 10 manatı satmışdı, yəni neçəyə? Görək ki, ləkə açıcı kremdir. Amma belə baxsan ki, adi oyuncaq oxşuyur. Sədərəkdə ucuz olan kremlər kimi bir şeydir. Prosto reklamı yaxşı idi. İçərisində də belə bir şey yoxdur, arxasında düşdü. Şimdi bu keçid əlmə ki, çıxarıb bunu tullayaram. 10 manata vermişdi deyəsən. Sonra serumlar vermişdi. Almışdım, daha doğrusu verməmişdi. Bacımın tanışı tərifləmişdi ki, bəs serumları var, yaxşıdır, qəşəkdir, üzüdür. Bacım demişdi ki, onun üzü şüşə kimidir. Getdim, aldım, metroya çatdırılma var idi, dedi, ikimiz də sifariş edək. Nəsə, bacım sifariş edənə qədər mən elədim. Getdim, götürdüm kremi, 2-3 gün sonra belə bir serum uydu sarı rəngdə. Bu o deyil, bunu trend yoldan vurmuşdum, sarı rəngdə. Aldım 15 manata, sonra azadlıqda nəsə hərlənirdim mağazalarda, baxdım ki, həmən serumdan var. 6 manat 40 qəpiyə qoyublar, ya 7 manata qoyublar, nəsə elə bir qiymətə. Xanım özünün Instagramda yaxşı reklam edib, tutub, indi də gedib götürür. O mağazada da dedilər ki, bəs gəlib bizdən götürür, götürürlər, ya da ki, sədərəkdən gedib, topdan satışdan götürürlər, sonra Instagramda zadda satırlar, dedi, eyni şeydir. Belə də iylədim, baxdım ki, doğrudan da qoxusu zadda eynidir. Düzdür, bundan yox idi, amma o digər serumlardan var idi. Nəsə, ona da inamım öldü, biraz istifadə, daha doğrusu istifadə elədim, qutardım, dedim, nə fərqi var. Bu xanım belə deyirdi ki, güya ki, bunlara iminli xaricdən gəlir. Doktor Raşelin, yadıma düşdü, Doktor Raşelin serumuydu. Sonra bir bacım da yazdı ki, Doktor Raşelin serumları çox baha olur. Yəni 15 manata mümkünatı yoxdur ki, o serumu versinlər, satsınlar. Dedi, mən dedi, Rusiyadan, adı yadımdan çıxıb xanımın, Rusiyadan deyir, alıb işlədirəm parfümeriya mağazasından. Yəni o serumlar o qiymətə deyil, bahadır. Yəni anlayacağınız patekaları götürüb əsl kremmiş kimi, əsl serummiş kimi satırdı. Bu da oradan qalmadı. İndi gördüm, dedim götürüm atımı. Belə baxsan ki, qutsuz adda keyfiyyətsiz bir şeydir. Buraları tez silim, təmizləyim. Qara Maybelline
dene bu şeyi, pistiçeyi. Toz tutur, test toz tutur. Elinizi de gösterir, tozda tutur. Şimdi bunu tez temizleyeyim. Her gün silirəm düzde. Adi quru dəsmanla silirəm. Ama yine de tozlanıbdır. Böyle bakanda görünüşcü üzerinde toz var. Oradan da istəyirəm gedəm obadan. Pasiyokaya gitmişəm. Gedəm obadan lavaş götürəm. Ad gününde kardeşim gildə gəlmişdilər rayondan. Bilmirəm onu demişdim sizə. Demiş olaram ki, sən blokda göyərti almışdılar. Rayon göyləri qızlar. Belə-belə dəstələri var idi. Qəşək böyük idi. Götürürəm turpu, turpu təmizləyirəm. Bu söhbəti qoyub ona keçirəm. Götürmüşəm turpu əlimə təmizləyirəm. Deyirəm, ağam bu nədir deyirəm. Bunun üzərində deyirəm, nə çox turpu var. Bizim buralarda deyirəm, belə deyil. Mən deyirəm, buradan turp alanda uzağı üzərində 5-6 dənə turp olur. İnansız qızlar, belə şeylərdikcə saydım, kəsdikcə, təmizlədikcə. 19 dənə qəşək turp var idi, belə qəşək turpu. Daha buradakılar kimi yox. Həmçinin kişimşi soğan zadı da qəşəng idi, bol idi. Burada bir də görürsünüz, dəstə, bir dəstə şey alıram, soğan alıram. Baxıram ki, soğan içərisində 6-7 dənədir, nazik-nazik qoyublar. Hələ qışda vapşı balaca olurdu, yadımızda olar. Deyirəm, bizi pis örgətməyin, biz belə şeylərə örgətməmişik. Belə də dəstəm olar. Orada ucuzdur deyə oradan alıb gətirmişdilər. Özlərində düzdür yoxdur, əkməyiblər, amma alıb gətirmişdi ki, mama deyib ki, buradakı dəstələr yaxşıdır, alın, aparın. İndi o göyərtilər elə də yeyilmədi. Deyirəm, girim oradan lavaş alım, böyrək pişirim, uşaqlar da xoşlayır, həm vitamindir da göyərtilərdə. Həm göyərti xarab olmaz, həm uşaqlara vitamin olar. Qızlar, keçən səfər endirim var idi, bu ətirdən vurmaq istədim, Y21-dir, çox gözəl qoxusu var. Bunu həm qalıcılığı çox gözəldir. Bir gün axşama qalır. Hətta paltarı soyunuram. O pisi səfər qıraqbaş geyimimi geyinəndə baxıram ki, qoxusu gəlir üstündən. Trenk yoldan vururdum. Neçə dəfədir yazıram ki, keçən səfərdə Novruzda indirim var idi. Yazdım ki, vuram çıxmadı. Bilmirəm niyə. İminlə bu nömrəsi çıxmır. Burada da 35 manatdır. Oradan da 17 manata zada vururduk belə. Bu anda sildim, təmizlədim. Bilmirəm, çatdıra bilərəm mi? Gətirib buralar tostoranını yardım. Amma yox, birinci tostoranı. Dünən tostoranladım evləri. Evdə remont gedir deyən tostoranın şeyləri, maçalkaları bütün toz oldu. Onları yuyum. Onlar qurusun, sonra tostoranını yaram. Çünki tostoran, baxıram, çox yaxşı tostoranlanır. Bunları yerləşdirmək istəyirəm. Görüm necə alınacaq. Mənim bu suyumanın içərisi qat qarışıqlıqdır. Sizə də göstərim. Belə bir qabda qoymuşam makiyaj malzəmələrimi. Belə bir peçenya qabı var idi. Müştirilər, zatlar qarışıq nə gəldi belə tökmüşəm. Görünürmü? Qoy işıq yandırım. Gəldi ki, daha yaxşı görün. Belə qat qarışıq tökmüşəm. Bu da yenə bujiteriya qabıdır, işlətmədiyim ancaqlar zadlardır içərisində. Burada da işlətmədiyim, daha doğrusu arada bir işlətdiyim makiyaj malzəmələrimdir. Həmçini yığmışam belə qat qarışıq. Şeydən sonra, koronadan sonra, bu da açqı qabıdır. Koronadan sonra şeyləri makiyaj malzəmələrini demək olar ki, işlətmirəm. Burada da gümüşlər var. Burada da əlimə keçən sənətləri qoymuşam, qalıqları qoymuşam. Bizim buranı təmizləyəm, bunları yerləşdirəm. Burada maska taxanda üzə başıma taxırdım. Bunu da keçən səfər bir bacım deyib ki, ballı tortun zadının üzərinə bəzək vuranda bununla qəşək qoyub şey eləmək olar. Şəkər pudrası ya kakao səpmək olar. Ağlıma batdı, yaxşı fikirdi. Atmayacam, onu da saxlayacam. Belə alıb
İki dənə də alıb qoysam. Bu kənarlara da daraqlarımızı qoysam. Belə bir şəkildə. Ya da ki, daraqlar olduğu kimi qalsa. Bura bir dənə alsam. Bir. Bir dörd dənə bundan lazımdır. Dörd dənə bundan alsam yaxşı olar. O qədər atlası şeylər var ki, atmamışam. Məsəl üçün, bu atlasıdır. Bu tuju qısa, qarışıq kirpiklər üçün Faberlic-in tujudur. Çox gözəl nəticə verirdi. Qəşək tujuydu, sevərək işlədirdim. Sonra bunu atmalıyam, qalıb. Sonra bu marker mənim makyaj malzemələrimin içində nə gəzir, bilmirəm. Bunlar da düzüm burada. Pomada zaddan neçə vaxt heç çəkmirəm. Ən çox işlətdiklərimi qabağa qoyum. Bunları da arxaya qoyum. Bunları da ataram, gedər. Burada da bir 5 qəpik var. Əslində belə bir şey yoxdur, makyaj malzeməsi. Sadəcə prostu qalıb atmamışam. Evet, bunlardan bir dənəsini alım. Bunları da atım geçsin, heç işlətmirəm. Mənimkilər ancaq torpaq tonlarıdır da. Belə bu da içi dağılıb. Bunlar əsas bunlar. Qızlar, bir dənə organizer istəyirəm bu şeylər üçün, fujiteriyalar üçün, amma tapa bilmirəm hələ ki. Tapa bilmirəm deyəndə bacımla demişdi ki, gedər hissədərəkdən alarıq. O da ki, hələ vaxt eləyə bilməmişik. Hissədərək Məhəmmədiyə çox uzaq düşdüyünə görə uzaqdır da, yəni əməli başda uzaqdır deyə. Bir dənə bundan alım, bunların hamısını belə ancaq rezinləri onun içində yığım. Hələlik bunun içərisinə qoyum rezinləri. Çox uzaqdır deyə görək bacımı ikna eləyə bilsəm, gələr inşallah, gedib alarıq. Buna yol çox uzaq olur, gedib evə çatana qədər halı pisləşir, yəni yorğunçuluqdan pisləşir. Ona görə də görüm onu burada necə deyirlər, toyladım, görüm razı olur mu? Bunlar da qarışıb hamısı bir-birinə. Sepim zadım, görək bunları sakit bir vaxtda açam, tökəm. Görüm razı olur mu? Bu da yoldaşım açarıdır. Razı olsa, onu razı sala bilsəm sədərəyə gedərdik. Bunlar hələlik tutsun belə. Bunu da qatlayım, bura qoyum. Bunlardan gərək gedim alım. 4 dənə bundan alsam, yəqin ki, əsirlər. 4 dənə alım bundan, hə. Bunlar da 3 qəpiklər, 5 qəpikliklərdir. Hər adam götürmür deyə. Və gətirib uşaqları atıblar, bura qalıb burada. Belə qızlar, bu da hələlik belə oldu. Bu da şeydir, qalıb elə buradaca. Bizim ev meybəl şəhərciyindən şey alanda, meybəli alanda oradan xanım vermişdi, vizit qalardı. Belə son halını da göstərim sizə. Belə bu şəkildə oldu. Bunu da yaxşı örtməmişəm.
Bunlardan alsam qəşəy olar. Qəşəy bir. Bir. Bu bir. İki, üç, dörd alsam. Bunları da bu yana qoysam. Qəşəy bir də səliqəli olar. Gerçi bir də səliqəli olmadı. Hamısı bir-birinə qarışdı. Amma yenə də nəysə. Qızlar, aldım bir də lavaşlar. Yadımdan çıxıb ispanaq almamışam. Bu, bürəyin əsas tərkib göyərçisi ispanaqdır. Soğan var, kişniş var, şüyüt var. Amma ki, ispanaq yaddan çıxıb, yoldaşıma dedim ki, gələndə al gətir. Bu da axşam gec gəlir. Gec deyəndə 7-yə 8-ə, 7-yə gəlir 8-in yarısına. O da deyir, bu vaxtda deyir, ispanaq mı olar? Nəysə, qaldı. Dedim, eybi yox, özüm baxıb tapı var, alaram. İspanaq sabah daha, dedim, probkada dönmüyüm. Saxlamayayım bir də maşını. Dedim, gəl, eybi yoxdur. Axşamı da qızlar, əcəb sandal pişiririk. Biz tərəfdə əcəb sandal deyilir. Həbdə becər də deyilir. Sonra, nə bilim, qat quruş deyən var bu yeməyin adına. Pomidor, bibar, badımcan, soğan, kartof. Bu, üç dənə tərəvəzdən istifadə olunur. Bizdə də uşaqlar sevir. Elə o gündən göyərti yox. Tərəvəzim qalmışdı. Dolmadan artıq qalanlar. 2 jaronlik, 2 tava elədim dolmanı. Gördüm də çox olur. Yoldaşım hərəsindən adam başına 3-3 almışdı. Bir dənə almışdı daha doğrusu hərəsindən. Bu da qaldı, bir 5-6 dənə qaldı. Dedim onları gətirim. Əcəb sandal eləyim. Bir də xanımlar arada söz verirəm ki, məsəl üçün bunu çəkəcəm, onu çəkəcəm. Sonra yadımdan çıxır, yaddaş məndə yaxşı deyil, hamı dolduğu kimi. Nəsə söz vermişəmsə, qızlar, bu videonun altında yazın ki, məsəl üçün buna söz vermişdin, göstərmədin, çəkmədin. Bilirəm, biskvitin stəkanla ölçüsünü demişdim, inşallah onu çəkəcəm. Gələn vlogda göstərirəm onu. Sonra başqa nə söz vermişəm, qızlar, yadımda deyil. Yəni, kiməsə söz vermişəmsə, eləməmişəmsə, xahiş edirəm, bir dənə onu yadıma salın, göstərim, deyim. Belə özüm də narahat oluram ki, birdən kiməsə nəsə söz vermiş olaram. Sonra çəkmərəm də, yalancı çıxaram. Ona görə kiməsə nəsə söz vermişəmsə, qızlar, yazın bir dənə sizdən xahiş edirəm, yadıma salın. Əlimdən gəldiyi qədər göstərərəm. Bu arada, bura kimi videonu izləmişsinizsə, videonu bəyənməyi, rəylərdə bir dənə ən azından salam yazıb fikrinizi bildirməyi unutmayın. Üşüyən mən axır ki, qolaçıq geyinmişəm. Çox üşüyürəm, qızlar, qanım azdır. Həm də Rəcəbdə də oruç tutdum mən. Elə bir keçən ilin qalıqlarını Rəcəbdə tutdum. İstər-istəməz xanımlar da qalır da. Qəzamız olur. Qəzalarını tutdum. Bir də ki, oruç tutduqda da tutdum. Arıqladım. Qanım düşdü deyəsən. Çox üşüyürəm. Hədsiz üşüyürəm. Hal-hazırda da əynimdə qollu paltarda oturmuşam. Amma dünən nə, bilmirəm nə yaxşısa. Ayın dünən neçəsi idi? 19-u idi, neçəsi idi? Yəni, üşümürdüm. Elə qolaçıq gəzmişdim. Görən hamıda deyir. Arıqlamısan, dietamı saxlayısan. Yəni, deyəsən, elə doğrudan qanım çox düşübdü arıqladığıma görə. Belə çox üşüyürəm. Siz nə inirsiniz, qızlar? Sizdə nə var, nə yox? Məsəl üçün, axşama nə pişirəcəksiniz? Mən hələ fikirləşməmişəm ki, axşama görüm nə pişirim, nə eləyim. Məsəl üçün, dünəni əcəb sandalına yola verdik. Ondan qabaqçı günlər elə ancaq ad günü yeməkləri çox uydu. Artıqlamasından pişirmişdim, hamısından da qalmışdı. Elə onları yedik, dediyim kimi, ən sevdiyim vaxtlar ad gününün səhərləri günləridir. Bu arada qızlar, bir hələ ki, rəylərə cavab verməmişəm. Keçən səfər vlogda paylaşmışdım. Biz tiyələyə tiyələm demişik. Xanımlar, bir iki xanım gördüm, o haqqında yazıb ki, tiyələm deyirlər. Qızlar, bizdə Akstafa ləhcəsində, Qazaq Akstafa ləhcəsində tiyələm deyilir, tiyələk deyilmir. Yəni, biz tiyələm deyirik. Hətta elə sözlərimiz var ki, onları danışanda, yəni belə başa düşmürlər. Məsəl üçün, bir dənə valideyn var idi, Bakılı idi. Dedim ki, biz, nəsə söz dedim, başa düşmədi. Dedim, onda mən sənə 9 desəm, sən vabşə başa düşməsən, 9 nədir? O da dedi ki, bilmirəm, 9 deyə söz var ki. İndi xanımlar, bizdə belə sözlər var. Yəni, sözlər fərqli deyilir. Hər rayonda, hər bölgədə fərqli olduğu kimi bizdə də fərqli sözlər var. Məsəl üçün, 9 sözünü aranızda bilən varmı?
Yəni doqqaz sözünü çox adam bilmir. Bu biz tərəfin sözüdür. Yəni elə biz tərəfdə işlənir əsas. Gördüyüm bir neçə xanım belə şeyə gəlib ki, yəni çiyələkə çiyələm deyirlər. O bizə adi bir şeydir. Heç mən onu videoda fark eləməmişəm ki, biz çiyələm demişik. Yəni belə xanımlara təəccüblü gəlmişdi. Sizdə də elə sözlər varmı? Məsəl üçün deyəndə başa düşülməsin. Elə bölgələrin şeyləri var, mən də başa düşmürəm. Məsəl üçün xanımlar danışır, belə bura söhbətə axıra kimi qulaq asıram ki, görüm söhbət nədən gedir, nədən danışırlar. Məsəl üçün sözləri fərqli-fərqli deyən yerlər var. Tovuzlular, Naxçıvanlılar hansı sözü idi? Doğradım sözünə dorğadım deyirlər. Hə, dorğadım deyirlər. Yadımdan çıxıb şirin səslənir. Ləhcələrdə vaxtı belə sözlər mənə də maraqlı gəlir ki, hansı ləhcədə hansı sözlər var. Bir də ən çox mənə maraqlı gələn bölgələrdə elə bölgələr var ki, orada yeməklər fərqli olur da. Elə yemək var, bişirirlər. Mən heç o yeməyi görməmişəm. O yeməklər mənə çox maraqlı gəlir. Xoşum gəlir, bölgələrə aid yeməklər olur. Onları dadmaqdan ya onları öyrənib evdə bişirməkdən fərqliliyi sevirəm. Bir də xanımlar yazın görək məni hansı bölgələrdən, hansı rayonlardan, hansı şəhərlərdən izləyirsiniz. Neçə vaxtdır bunu da soruşmuram. Hələlik xanımlar, məndən bu qədər olsun. İnşallah sevərək, bəyənərək izlədiniz. Rəylərdə məni tək qoymayın. Ən azından bir salamdan, böcəkdən, çiçəkdən buraxın. Hələlik Allaha əmanət olun. Yeni videolarda, yeni vloglarda görüşmək üzərə. Sağ olun, sağlıqla qalın. Hər zamanki kimi yeməyin son halını yenə çəkib göstərməmişəm. Üzürlü sayın, yadımdan çıxır yemək hazır olanda göstərmək. Bildiyiniz həftə becərdə də əcəb sandaldır, yəni elə bir qeyri-adi yemək deyil. Hələlik öpürəm hər birinizi, sağ olun, sağlıqla qalın.